Özbekistan Haber İnformasiya Agentliyi Azərbaycan Respublikası Prezidenti İlham Əliyevi ilin adamı elan edilməsi ilə bağlı mükafatın təqdim olunma mərasimi keçirilib. Azərbaycanın Özbekistandakı səfirliyində Özbekistan-Türkiyə birgə layihəsi olan Populyar Özbekistan Haber İnformasiya Agentliyinin Azərbaycan Prezidenti İlham Əliyevi ilin təqdirə layiq dövlət adamı elan edilməsi ilə bağlı mükafatın təqdim olunması mərasimində səfirlər, diplomatlar, Özbekistanın tanınmış elm mədəniyyət xadimləri, jurnalistlər iştirak ediblər. Özbekistan Haber İnformasiya Agentliyi İlin təqdirə layiq dövlət adamı rəmzi mükafatı Azərbaycan Respublikasının prezidentinə göndərilməsi üçün səfir Hüseyn Quliyevə təqdim edilib. Mən Azərbaycan və Türk xalqlarını İlham Əliyevin ilin adamı seçilməsi münasibətilə təbrik edirəm. Bu şəxs buna layiqdir. Çünki İlham Əliyevin uğurlu siyasəti nəticəsində 30 illik Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi öz həllini tapdı. Mən hesab edirəm ki, İlham Əliyevin adı tarixdə böyük lider kimi əsrlər boyu qalacaq. Azərbaycan və Özbekistan. Bu böyük hadisədir. Azərbaycan prezidenti ilin dövlət xadimi mükafatına layiq görüldü. Azərbaycan və Özbekistan xalqları soykökü, dili, dini bir-birinə yaxın olan iki qardaş xalqlardır. Bu qardaşlığa, dostluğa biz daim yüksək dəyər veririk. Bugün biz Türk dünyasının yenilməz lideri kimi İlham Əliyevin həm diplomat, həm də ali başkomandan olaraq vətən torpaqlarını işğaldan azad etməsini fərəh hissi ilə bir daha qeyd etdik. Biz bütün Türk dünyasını təbrik edirik. Olib borilgan ishlar bugun